Esselamu aleyküm ve rahmetullah ve berekatuhu. Sizi mübarek Ramazan ayının bu rahmet, bereket, mağfiretle dolu olan Şahrullah, Ziyafetullah adlarıyla adlanan ayın 11. səhərində salamlayıram. Allahımızdan bir daha sonsuz və sözün həqiqi mənasında sonsuz şükürlər edək ki, bizləri yenidən bu ayın 11-ci günü açılan səhərində öz evində məkanların ən üstünü olan Allah evində və zamanların, saat, anların, dəqiqələrin ən üstün olan ayında bizi ona ibadət etməyə bir arada toplamış. Sonsuz şükürlər olsun Rəbbimizə, həmdlər, sənalar olsun. Bugünkü günümüzün, 11-ci günümüzün duasını siz əzizlərimizin nəzərinə oxuduq və duanın mənasına nəzər edək. Allahümme habbib ileyyə fihil ihsan. Allahım, bugün mənə sənə yaxşılıq etməyi sevdirginən. Habbib ileyyə fihil ihsan. İhsan yalnız Allah yolunda süfrə açmağa deyilmir. İhsan, ərəb dilində yaxşı olan hər bir şeyə deyilir. Ola bilər birinin hərəkəti yaxşı olsun, birinin ifadəsi yaxşı olsun. Yəni, gözəl davranış ətraf mühitə özü ihsandır. Sən tərəfdən o söz ihsandır, o hərəkət ihsandır. Nədən buyurur Allahümme həbbib ileyyə fihil ihsan? Allahım, mənə bugün sənin üçün ihsan etməyi sevdirginən, yəni hamının içərisində görürsən ihsan eləmək var, görürsən elə hamı ihsanı yaxşı qəbul eləyər, edən də etməyən də Allah yolunda ihsan verməyi dəstəkləyir, deyir, hə, bunu eləmək lazımdır. Amma görə eləyirik, eləmirik. Mühüm o əməl məqamıdır. Əgər o işi insan sevsə, edər. Mühüm olan həmin o işə insanın içində olan o rəğbətdir. Məsələn, görürsən, əlhəmdülillah, aramızda xums əhlilər var, verənlər var, verməyən. Verməyən də bilir ki, vermək lazımdır. Amma görək veririkmi? Allahümme həbbib ileyyə fihil ihsan, yəni o yaxşı görməyi mənə sevdir, ona məndə məhəbbət oyansın, istək oyansın, sevgi oyansın. Odur ki, mühüm olan o istəyin insanda olmasıdır və bir də elə ən böyük ihsan sözdür. Bugün əlbət söz informasiyasıdır. Sən elə həqiqətdə söz satırsan, o Bəhlul Danəndənin əhvalatını eşitmirsən, bir gün səhrada qarşısına üç koma torpaq qumdan təpəcik düzətmişdi, dedi ki, mən söz satıram. Dedilər, axı, bəs söz satırsansa, qabağa bu komaları niyə qoymuşsan, bu təpəcikləri niyə düzətmişsən? Dedi, hər bir təpəcik bir sözdür. İndi nə satırdı, o söz, əhvalat özü uzun. Yəni, əslində orada tarix boyda olub, sözü də satmaq olub. Məsələn, sən əgər birinə bir yola bələdçilik edirsən, ünvan göstərirsən, əslində söz satırsan ona. Yəni, ümdə olan yaxşılığı bacarmaqdır. Ailədə, cəmiyyətdə, ətraf mühitdə ifadə və hərəkətlərimizlə o yaxşılığı biz insanlara bəxş etməliyik. Və burada Allahümme həbbib ileyyə fihil ihsan. Allahım, bugün mənə sənin üçün ihsan etdirməyi sevdir, qəlbimdə onu yerləşdir dedikdə, az öncə qeyd etdiyimiz kimi, məhz süfrə açma ihsanından söhbət gedmir. İhsan anlamı ümumidir və ümumi məfhumda söz də ihsandır, davranış da ihsandır və elə ən böyük ihsan insanın öz ailəsi ilə gözəl davranmasıdır. Görürsən, insan
Ətraf mühitdə özünü ifadə və hərəkətdə nümunəvi olmağı göstərir. Amma ətraf mühitdə, çöldə, kənarda, işdə, kollektivdə olan streslərini, o yüklənmələrini gəlir ailədə, o məsum körpələrdə çıxarır. Bu həqiqətdə ən böyük insani dəyərlərin itməsi və iflasa uğramasıdır. Yəni, əsl həqiqətdə sənin içində, daxilində bir zülm mənbəyi yatır. Və sən o zülm mənbəyini özündən zəif insanlara, gücsüz insanlara göstərirsən və həqiqətdə insan gücünü yoxlamaq, sınamaq istəsə, gərək özündən güclülərin üzərində yoxlasın. Özündən zəifin üzərində gücü yoxlamaq hünər, məharət deyil. Və ən böyük ehsan ki, qeyd etdiyi ailədən başlayır və çalışmalıyıq ki, xüsusilə də mübarək Ramazan ayı ki, mənəvi bir aydır, öz ata-analarımızla, öz üzərimizdə olan, haqları olan insanlarla, ailə ilə, az yaşlı körpələrlə son dərəcə nəzakətli və nəvazişli davranaq. وَكَرِّهْ اِلَيَّ ف۪يهِ الْفُسُوقَ وَالْعِسْيَانَ Allahım, bugün mənə, sənə günaha səbəb olacaq və məni insanların yanında günahkar göstərəcək işlərə kərahət hiss oyat. Yəni, mənim içərimdə ona meyl olmasın, rəğbət olmasın, sənə günah etməyə səbəb olacaq ifadə və hərəkətlərin daşıyıcısı olmayam. Doğrudan da insanın cəmiyyət içərisində günahkar kimi tanınması onun hörmətinin aradan getməsinə səbəb olur. Həzrət Əli əleyhissalamın münacatlarında Kumeyl duasında vardı. Allahümme qfir zünubiyyəlləti təhbisud dua. Allahım, mənim o günahlarımı bağışla ki, mənim dualarımın qəbul olmasına səbəb olar. Bizim bəzi əməllərimiz dualarımızın qarşısında səd və maniyə yaradar. Allahümme qfir zünubiyyəlləti tahtikul isəm. Allahım, mənim o günahlarımı bağışla ki, mənim iffət, ismət, abır, həyamı aradan aparar. Və burada da ikinci günün duasının ikinci hissəsində وَكَرِّهْ اِلَيَّ ف۪يهِ الْفُسُوقَ وَالْعِسْيَانِ Allahım, bugün mənə sənin üçün o aşkarda günah etməyi və günahkar olmağa içərimdə, daxilimdə, qəlbimdə kərahət hissi yarad. Ona rəğbətim olmasın, istəyim olmasın və doğrudan da insan üçün özünü qoruması günahdan və xüsusilə bu ayda qoruması neçə şey tövsiyə edilib, ümumdə tövsiyə edilənlərdən biri də insanın günahdan özünü qorumasıdır. وَحَرِّمْ عَلَيَّ ف۪يهِ السَّخَطَ وَالنِّيرَانِ بِعَوْنِكَ يَا غِيَاسَ الْمُسْتَغِيسِينَ Sənin köməyinə and verirəm, ey imdad diləyənlərin, kömək istəyənlərin yardımına, imdadına gələn Allah, bugün mənə qəzəb və cəhənnəm oduğu haram etkinən. Yəni, mənim bu günüm o günüm olsun ki, nə sənin qəzəbinə səbəb olacaq bir iş görməyim, ifadə işlətməyim, nə də cəhənnəm əhli olacaq bir ifadə və bir işim olsun. Amin, ya Rəbbəl, aləmin. Üç hissədən ibarət oldu. Allahım, bugün mənə sənə yaxşılıq etməyi sevdirginən və sənə günah etmək, aşkarda günahkar kimi görünməyə qəlbimdə kərahət hissi yarad və bugün sənə and verirəm, ey imdad diləyənlərin imdadına yetən Allah, and verirəm öz yardımına, öz köməyinə, bugün mənə qəzəb və cəhənnəm odunu haram etkinən. Amin, ya Rəbbəl, aləmin. Allahdan diləyək bu duanın üç cümləsi, üç bəndinin üçün də bu günümüzdə icra edənlərdən olaq inşallah. Amin.
Peygamber'e alıp Peygamber'e salavat seçirler. Ramazan ayının hükümleri, şer'i hükümleri silsiləsindən bugün siz əzizlərimizə Ramazan ayının o qaza orucunun hükümleri haqqında hansı yerdə insanın boynuna tək qaza gəlir, 10 yer hədislərimizdə yazılıb ki, 10 yerdə insan təkcə orucun qazasını etməli, boynuna kəffara gəlməz, günə gün qaza gələr. Biz 10 yeri Allah nəsib edərsə, sabahları Allah'ın izniyle qeyd edəcəyik. Amma 10 yeri qeyd etməzdən öncə ümumi bir qazanla bağlı hökmü izah etmək daha da məqsəd yönlüdür deyə onu qeyd edirik. İlk olaraq, əgər xəstəlik yüzüylə, xəstəlik baxımından insan oruc ola bilməyibsə, həmin surətdə əgər onun xəstəliyi Ramazan ayında o xəstəlik yüzündən səbəbindən ki oruc ola bilməyib, o xəstəlik növbəti Ramazan ayına qədər davam edərsə, həmin şəxsə o tutmadığı günlərin qəzası vacib deyil. Biz bir daha bu məsələni qeyd edirik, çünki bu məsələni bir dəfə qeyd etmişdik. Əziz dinləyicilərimizdən, bizi izləyənlərdən məsələni tam aydın olaraq başa düşməmişdi. Elə bildi ki, elə başa düşülmüşdü ki, bu Ramazandan gələn Ramazana qədər qəza etdiyin orucların qəzasını tutmursansə, daha boynuna nə gəlmir? Qəzatı. O cür olsa, onda elə biz orucularımızı burada qəza verərik, gələn Ramazanı icəndə tutmarıq ki, ta boynumuza da nə gəlməsin? Qəza. Yəni, biz burada da belə görürsən o xeyrimizə, necə deyim, bizə sərf eləyən tərəfə eşidirik, fikrimizi ora yönəldirik. Məsələ onu demək istəmir. Məsələ bundan ibarətdir ki, məsələn, bugün Ramazan el-Mübarəkin 11-ci günüdür. Özüm üçün deyirəm, günün birinci yarısı, ikinci yarısı fərq eləməz. Mədəmlə kəskin ağrı ilə həkmə götürürləm və yaxud da ki, öz həkmim özüm olduğundan günümü başa vura bilmirəm. Kəskin ağrı ilə əlaqədar. Biz misal olaraq qeyd edirik və müayinə zamanı bəlli olur ki, bir cür xəstəlikdir ki, yazva və yaxud başqa bir növ xəstəliklər ki, az qalmaq olmaz. Məsələn, bir saatdan, iki saatdan bir az da olsa nəsə yeyilməlidir. Əgər qida qəbul edilməzsə, sağlamlıq sual altında təhlükə olmuş olar. Növbəti Ramazana qədər, gələn ilə qədər mənim bu vücudumda olan, yaranan narahatlıq aradan qalxmır. Yəni, bir il, bir gün belə mən sağlam vücud əldə edə bilmirəm ki, Ramazan el-Mübarəkdə tutmadığım, qəzaya verdiyim orucuları həmin gün tuta biləm. Təbii ki, bu surətdə artıq mən Ramazan ayında tuta bilmədiyim orucuların qəzasını ki, Ramazandan sonra tutmalıydım, amma o səbəb, xəstəlik səbəbi növbəti Ramazana qədər davam edib deyə və mən fürsət tapmamışam tutam deyə bu surətdə həmin ilin qəzaları insanın boynuna gəlməz və tutmadığı gün üçün bir müddət taam, yəni təqribən 750 qram arpa, buğda, kişmiş, xurma yeyiləcək bu qidalardan birini yoxsul, imkansız, fəqir ailələrə verməlidir. Taam şəklində onu da pul şəklində verə bilməz. Məsələn, çörək alıb verə bilər, düğününüz özünü verə bilər, arpanın, buğdanın özünü verə bilər. Onun məbləğində pul verə, məsələn, bir aylıq 750 qramdan hesab edə buğdanın pulun, arpanın pulun, xurmanın pulun nə qədər edir yoxsula pulunu verə, bu hesab olmaz. Çünki muddu təam, təam kəlməsi ki, qida olaraq keçərlidir deyə, qida olaraq yoxsula imkansıza verməlidir, onun məbləğini verə
bilməz. Amma əgər bir insan səfərdə olduğuna görə və yaxud da gün ərzi kəskin baş ağrıya, istənilən bir səbəbə görə orucunu açıb və növbəti günlər Ramazanın öz orucularını tutub, bu Ramazan-əl-Mübarəkdən sonra günəgün orucunu nə etməlidir? Qəza etməlidir. Bizim dediyimiz əvvəlki məsələ ki, qəzası yoxdur, məhz o insanlara aiddir ki, Ramazan ayında xəstələnə və növbəti Ramazana qədər onun xəstəliyi nə edə? Davam edə. Məsələn, Ramazan ayı olmasın bir nəfərdir ki, elə yaradılışdan qüsurludur. Məsələn, onun aclıqla və susuzluqla taqəti yoxdur ki, barışa. Həmin insanlar elə mükəlləf olan gündən 14-15 yaşlarından orucdan üzürlüdürlər və onların qəzası yoxdur. Həmçinin də o insan ki, bir müddət tuta, orucluqdan bir neçə gün tuta və yaxud da heç Ramazan-əl-Mübarək deyir, Ramazan-əl-Mübarəkdən öncə bu xəstəlik bunda varsa, Ramazan ayını ki, orucu ola bilməyib və o davam etsə növbəti ay ilə qədər, Ramazan ilinə qədər o surətdə onun qəzası yoxdur. Və bir də mübarək Ramazan ayının qəzasına gəlmiş olsaq, insan çalışmalıdır ki, qəzalarını tutsun. İndi ola bilər, aramızda tövbəkarlar var, 50 yaşda, 40 yaşda qayıdıblar, əslində bu gözəldir, alqışa təqdirə layiqdir. Sən ümidsizləşmə, ümidsizliyə qatlaşma ki, mən qalan ömrümdə bu 40 il, 45 il qəzalarımı edə biləcəmmi? Yetər ki, sənin içərində bu hiss olsun ki, sən Rəbbinə o tutmadığın günlərin və etmədiyin günlərin ibadətini edəsən. Mühüm olan o istəyin insanın içərisində olmasıdır, o istək insanı vadar edəcək Rəbbi üçün insanın oruc olmasına və ona ibadət etməsinə. Və sən ümidsizliyə qatlaşma ki, artıq yaşlanmısan, oruc tuta bilmirsən. Yaşlanmısan, gündəlik namazları güclə qılırsan, əlavə qəzalarından qıla bilmirsən. Sən əl aç hər namazdan sonra Rəbbinə şükür et ki, Allahım, düzdür mən bu yaşımda fiziyoloji cəhətdən oruc olma imkanım yox. Sənin üçün etdiyim o qəzaları icra etmə imkanım yox. Amma sənə sonsuz şükürlər ki, mənim bu yaşımda, bu halımda sənə ibadət etməyi mənə nəsib etmisən. Bu yaşımda ola bilərdi ki, mən heç gündəlik namazlarımı da qıla bilməyəm. Düzdür, qəzalarımı icra edə bilmirəm, qəzalarımı qıla bilmirəm. Amma sənə sonsuz şükürlər ki, bugün sənə ibadətimi edə bilirəm. Odur ki, hər halımızda gərək Rəbbimizə şükür edək. Və bir də ata-ananın dünyasını dəyişdikdən sonra onun qəzasını böyük oğul icra etməlidir. Necə namazlarını və həmçinin də orucularını da qəza etməlidir. Bu, qəza orucu ilə bağlı olan hökmlər idi, amma xüsusi olaraq 10 yer var ki, o xüsusi 10 yerdə məhz oruc tutanın boynuna günəgün qəza gələr. Yəni, Ramazan ayının qəzası təkcə vacibdir, kəffarə vacibdir, sabahları o haqda. Çünki Ramazan ayında elə əməllər, hərəkətlər, işlər var ki, onu gördükdə qəzala yanaşı kəffarə gəlir, hətta bəzi yerlər var ki, orada cəm kəffarə gəlir. Kəffarə də bir qul azad etmək, 60 fəqiri doyurmaq, yemək vermək yox, doyurmaq. İndi ola bilər, elə fəqir var, neçə fəqirin payını yer, indi qalıb bəxtüvə də, indi necə ola, bəxti xıda Allaha təvəkkül. 60 fəqiri doyurmaq və bir də 60 gün oruc olmaq. Yəni, 2 ay şəhreyni mütatabin zamanında o haqda inşallah danışacaq. Yəni, insanın Ramazan-əl-Mübarəkdə elə əməlləri var ki, orucunu açdıqda, tuta bilmədikdə, təkcə günə gün qəza gələr.
Elə yer var ki, qəza və bu üçündən biri gələr, elə yer var ki, qəza ilə yanaşı cəm kəffara gələr. Onlar hansı yerlərdir? Sabahdan inşallah o haqda danışacaq. Peyğəmbər alı, Peyğəmbərə sələvat zikr edək. İnşallah duayı fərəcə imam-ı zaman qurbətən ilallah. Bismillahirrahmanirrahim. Allahumma kulli veliyyikal Hacet ibnil Hasan Salavatüka aleyhi ve ala في كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وأينا حتى تسكنه أرضك وتمتعه فيها سبيلا برحمتك يا أرحم الراحمين اللهم صل على محمد السلام عليك يا رسول الله السلام عليك يا نبي الله السلام عليك يا حبيب الله السلام عليك يا أمين وحي الله السلام عليك يا محمد بن عبد الله السلام عليك يا أمين المؤمنين يا مولى الموحدين والمتقين يا علي بن أبي طالب السلام عليك يا فاطمة الزهراء سيدة نساء العالمين السلام عليكم يا سيدي شباب أهل الجنة الحسن والحسين السلام عليكم يا جميع الشهداء فيا ليتنا كنا معكم فنفوز فوزا عظيما ورحمة الله وبركاته السلام عليك يا مولانا يا صاحب العصر والزمان السلام عليك يا شريك القرآن السلام عليك يا قاطع البرهان السلام عليك يا بقية الله السلام عليك يا حجة الله السلام عليك يا نور الله السلام عليك يا عين الله السلام عليك يا باب الله السلام عليك يا عجل الله تعالى فرجا وسهل الله تعالى مخرجا ملك الله تعالى أعداء أول زيارة أول عبادة حاجة رفع
الأولياء آمين. وبالفاتحة مع السلام Allahümme sallallahu aleyhi ve Muhammed ve âli Muhammed. İbadet ve itaatlerimizin, dua ve hacetlerimizin bilxüsus azizlerimizden iltibas elədilər, əsgərlerimizden ad aparaq, onların yerin, göyün, afat-ı bəlasından və sağ salamət ata-analarına, öz ailələrinə qayıtmalarından ötürü və zamana imamı Ağamız İmam-ı Zaman Aleyhisselamın zuhurunun təcilinə Muhammed o ad-ı Muhammed'e üç ucalı Muhammedi salavat zikr edir. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allahümme salli ala Muhammed. Özünün, ailəsinin salamət düşsün, salavat zikr eləyək. Allah!